Salam şagirdlər, mövzumuz heyvanlarda daşıyıcı sistem. Bu mövzuda biz heyvanlarda maddələrin daşınması, arterial və venoz qan, ürək və damarlar haqqında məlumat toplayacağıq. Amöb, infizor tərlik, yaşıl epilena kimi bir hüceyrəli heyvanlarda maddələr sitoplazmanın daim hərəkət etməsi sayəsində hüceyrənin bir yerindən digər yerinə aparılır. Çox hüceyrəli heyvanların hüceyrələri isə həyat üçün zəruri olan maddələri onlara əhatə edən toxuma mayyəsindən alır. Bəzi qurdlar, həşəratlar və digər onurğasılarda isə bu maye bütün bədəndə dövr edir və hemolimfa adlanır. Heyvanların əksəriyyətində maddələrin bədəndə daşınmasını təmin edən nəqliyyat sistemi olur. Bu, ürəkdən və qan damarlarından ibarət qan damar sistemidir. Bu sistemlə qan dövr edir. Əksər heyvanlarda o, rəngsiz maye olan plazmadan və qanın formalı elementlərindən, yəni eritrosit, leykosit və trombositlərdən ibarətdir. Qanın tərkibində olan qırmızı qan hüceyrələri, yəni eritrositlər, qana qırmızı rəng verir və toxumalara oksigen daşıyır. Onlar həm də toxumalarda yaranan karbon qazının bədəndən çıxarılmasında iştirak edir. Qanda olan ağ qan hüceyrələri, yəni leykositlər, orqanizmə düşən yad cisimcikləri və xəstəlik törədən mikrobları məhv edir. Qan lövhəcikləri, yəni trombositlər isə qanın laxtalanmasında iştirak edir. Bədəndə dövr edən qan həm də toxuma hüceyrələrinə qida maddələrini çatdırır və eyni zamanda zərərli maddələrin bədəndən çıxarılmasında iştirak edir. Onurğalı heyvanların qan dövranında adətən iki cür, arterial və venoz qan dövr edir. Arterial qan oksigenlə, venoz qan isə karbon qazı ilə zəncin qana deyilir. Məməlilər və quşlarda ürəkdə arterial qan venoz qanla qarışmır. Qurbağa, kərtənkələ və ilanda isə qan ürəyin şöbələrinin birində qarışır. Nəticədə onların əksər bədən orqanlarına qarışıq qan daxil olur. Bir çox canlılarda qanın hərəkəti ürəyin hesabına təmin edilir. Qan damarlarla hərəkət edir. Qan damarlarına arteriya, vena və kapilyarlar aiddir. Arteriyalar ürəkdən çıxan, venalar ürəyə gələn damarlardır. Qan ürəkdən bədən orqanlarına arteriyalarla, orqanlardan ürəyə isə venalarla axır. Kapilyarlar adlanan kiçik damarlar arteriya və venalar arasında yerləşir. Qanla hüceyrələr arasında əlaqə kapilyarlar vasitəsilə həyata keçirilir. Kapilyarlarda qan yavaş axaraq qida maddələrini və oksigeni hüceyrələrə verir, onlardan lazımsız məhsullar və karbon qazını alır. Nəticədə maddələr mübadiləsi baş verir. Mövzumuz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.